Başladığımız çəkilişə. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizlərə Sultan Şahlı Sarayının arxasında yerləşən 8 mərtəbəli apartman tipli binanın 1-ci mərtəbəsində 57 kvadrat iki otağa düzəlmə mənzil çəkib təqdim edir. Ya Allah, getdik. Gəlin sizi ilk növbədə qonaq otağı ilə tanış edeyim. Bax bu, belə geniş bir qonaq otağıdır. Döşəmə hissəsi görürsünüz, laminatdır. Tavan fiqurunu alçıpanıdır. Çək zəhmət olmasa qurunu plana göstər. Belə modern tipli ağ qapılardır. Qarar uçalarına. Döşəmə hissəsi betlaqdır. İstifol. Göstər zəhmət olmasa. Bura mətbəxidir. Normal bir mətbəxi var. Bura eyvanıdır, eyvana çıxışlar var. Eyvanı göstər zəhmət olmasa. Belə geniş bir eyvanı var. Qaz sayğacı da qoyulub. Mənzilimiz çıxarışlı mənzildir. Hörmətli izləyicilər. Onun ki, mənzilimiz çıxarışlı mənzildir. Bura sanitar qovşaqdır. Götür buranı. Burada da belə bir yataq otağı. Belə bir yataq otağı. İki otağa düzəlmə mənzildir. Buradan da pəncərə qoyulub qonaq otağına işıqlanmasına görə ki, işıq düşsün mənzilə. Burada dəhliz hissəsidir. Dəhliz hissəsi geniş, hörmətli izləyicilər, görürsünüz. Burada dolab üçün belə qəşəng geniş bir yeri var. Döşəməsi də bayaq vurğuladım. Metlaq istif oldu. Mənzilimiz iki otağa düzəlməli çıxarışlı mənzildir. 57 kvadratdır. Qiymətini açıqlama bölməsində qeyd edəcəm, hörmətli izləyicilərimiz. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Sizin də satışda mənzilləriniz varsa, həyət evi, bina evi fərqi yoxdur. Bizə müraciət edə bilərsiniz. Tez bir zamanda satışını həyata keçirməkdə sizə yardımcı ola bilərik. Bugünlük bu qədər. Eşq olsun. Sağ olun.